siz xəbərlərə 100% təbii doğma çay Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Cənubi Qafqaz uğrunda mübarizə intensivləşməkdə davam edir. Amerika və Qərb bu regionu Rusiyanın təsir dairəsindən çıxarmaq üçün bütün mümkün variantlardan istifadə etməyə çalışır. Kremldə də Amerika və Qərbün Cənubi Qafqazda Ermənistan üzərindən qurmağa çalıştığı müəmmalı oyunların əsas hədəfini anlayırlar. Ona görə də Amerika və Qərbin Rəzmi İrvanın məmnun edilən əksər siyasət addımları Rusiya tərəfindən açıq müqavimətlə qarşılanır. Amerika nümayəndələr palatasının spikeri Nancy Pelosi-nin İrvana qalma-qaldı səfərindən üzübəri Kremlin Ermənistanın sürüşən xarici siyasətinin nəticələrinə əks reaksiya göstərir. Kreml pelosinin səfərini də regionda qarışıqlıq yaratmaq cəhdi kimi dəyərləndirmişdi. Eyni zamanda qəb siyasi dairələrin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması prosesinə vasitəçilik cəhdləri də Kreml tərəfindən Rusiyanın əldə etdiyi zəmanmə nəticələrinin mənimsənilməsi olaraq dəyərləndirilmişdi. Fransa prezidenti Emmanuel Macronun Ermənistanı açıq şəkildə dəstəkləyən açıqlaması ilk olaraq elə Kreml tərəfindən vuruldu. Erməni toplumu Fransa prezidentinin bütün diplomatik normaları aşan məntiksiz iddialarından sevinməyə imkan tapmamış, Kreml sahibi Vladimir Putin Macronu tarixini, səbəblərini və ümumi məzmununu bilmədiyi mövzulardan danışmaqda suçladı. Nəyyət Avropa Birliyinə Azərbaycanla sərhəd bölgəsinə yerləşdirilmək üçün Ermənistana göndərilməsi qərarlaşdırılan müşahidə missiyasına da məs Kreml sərt reaksiya verdi. Bu addımın regional sülhün və sabitliyin bərpasına xidmət etmədiyini vurğuladı. Ardıncasa Kreml QTMT müşahidəçilərini Ermənistana göndərəcəyinə eyham vurmaqla bölgədə bu məsələ ətrafında rəqabətə hazır olduğunun mesajını vermiş oldu. Belə görünür ki, Amerika və Qərbin əzizlə Fransanın Ermən Ərmənistan üzərindən Cənubi Qafqazda fəaliyyətləşməsi Kreml əməllli başlığı qızıqlandırmağa başlayıb. Böyük ehtimalla hansısa mərhələdə Kreml Paşinyan hakimiyyətinin sürüşkən xarici siyasət apararaq Rusiyadan uzaqlaşıb Qərbə yaxınlaşma cəhdlərinə qarşı adekvat cavab verəcək. Yəqin ki, Rusiya öz regional forpostu olan Ermənistanı xəyanətə görə cəzalandırmaq məcburiyyətində qalacaq. Təbii ki, Ermənistanın xarici işlər naziri Ararat Mirzoyanın Rusiyalı həmkarı Sergey Lavrovla görüşdə aldı cavab da qrenlə qızıqlanmasının əlaməti sayıla bilər. Beləcə Almanı erməni nazir Ermənistanın Rusiyanı strateji müttəfiq olaraq arxasında görmək istədiyini vurğulamışdı. Rus nazir isə Cənubi Qafqazda uzunmüddətli sülhün və sabitliyin təmin edilməsinin yeganə yolunun məs 3 tərəfli anlaşmaların tam şəkildə icrasına bağlı olduğunu bildirmişdi. Rusiya təmsilçisi bununla dolayısı ilə Ermənistanın müştərəfli anlaşmaların tam şəkildə icrasından yayındığına eyham vurur. Nəticədə regionda hərbi gərginliyin qalmasına və silahlı toquşmaların baş verməsinə görə üstü örtülü şəkildə Ermənistanın günahkar olduğuna işarə edir və bu Rəsmirvan üçün ciddi xəbərdarlıq mesajı sayla bilər. Onu da qeyd etmək lazımdır ki, Paşinyan hakimiyyəti Rusiyanı Ermənistanın arxasında görmək istəsə də, əslində Rəsmirvan öz davranışları ilə bunun qarşısını beləcə Ermənistandakı Amerikanın gizli laboratoriyaları barədə Rusiya hələ də müfəssəl məlumat ala bilməyib. Amerikanın Ermənistandakı səfirliyinin tərkibində 1000 nəfərdən çox əməkdaşın olması da Kremldə ciddi suallar doğurur. Kremldə hesab edirlər ki, həmin əməkdaşların mütləq əksəriyyəti Amerika kəşfiyyatçılarıdır və onlar Rusiyaya qarşı fəaliyyət göstərirlər. Digər tərəfdən Siya şefi Ulyan Bürnsun İranla səfərlərindən sonra Ermənistanın Rusiya əleyhinə davranışlarının intensivləşərək ardıcıl xarakter alması da Kremldən naralıq doğurmaqdadır. Rusiya siyasi dairələri hesab edirlər ki, Amerika və Qərb Ermənistan vasitəsilənin Cənubi Qafqaz regionunda yeni savaş məkanı yaratmaqla Kremlə əlavə problemlər ictid etməyə çalışır və rəsmî İvanın son davranışları da bu ehtimalları gücləndirir. Məsələ ondadır ki, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoriyanın Amerika səfəri çərçivəsində SİYA direktorunun müavini ilə də görüşməsi kifayət qədər ciddi suallar doğurmuşdur. Bu görüşün əsas məqsədinin hansı məzmunda açılacağı son vaxtlara qədər müəmmalı olaraq qalmaqdadır. Halbuki bəzi önəmdə məqamların da artıq aydınlaşmaq üzrə olduğunu qeyd etmək lazımdır. Erməni mətbuatına etibarlı mənbərlərdən sızan məlumatlara görə 30 sentyabrda Amerikadan İravana federal Təhqiqatlar bürosundan 30 əməkdaşın gəldiyi iddia edilir. Onlardan 10 nəfərin Ermənistan Daxili İşlər Nazirliyi tərəfindən rəsmiən dəvət edildiyi bildirilir. Digərlərinin isə biznesmen, IT və sosial sahə üzrə mütəxəssis statusu daşıdığı vurğulanır. Maraqlıdır ki, FTB əməkdaşlarının İrəvanda gəlişində əsas məqsədin Ermənistanın siyasət və biznes məkanını Rusiya yönümlü qruplardan təmizlənməsi olduğu iddia edilir. Eyni zamanda Ermənistanda bank əməliyyatlarının araşdırılması və kartlarla ödəniş sisteminin nəzarətə götürülməsinin planlaşdırıldığı da bildirilir. Və Rusiya vətəndaşlarının bu xidmətlərdən istifadə imkanlarının tamamilə bloklanması nəzərdə tutulur. Əsas ehtimallardan biri ondan ibarətdir ki, Amerika və Qərb tərəfindən Ermənistanın KMT-ni tərk etməsi barədə artıq qəti qərar verilib. Ona görə də bir tərəfdən Paşinyan hakimiyyətinin daxili təzyiqlərə tab gətirilməsi üçün müxtəlif siyasi qüvvələrə aid maliyyə vəsaitlərinin nəzarət altına alınması vacib hesab olunur və rəsmilərvan Qərbdən verilən bütün təlimatları tam şəkildə icra etmək niyyətindədir. Bəzi məlumatlara görə Rusiyadan uzaqlaşmağın qarşılığında Paşinyan hakimiyyətinə kifayət qədər ciddi vədlər verilib. Ermənistanın KTTƏD-dən çıxması ilə bağlı planın işə salınması isə 2023-cü ilin yaz ayları üçün nəzərdə tutulub. Xatırladım, Germaniyan parlamentinin spikeri Alen Simonyan da bir müddət öncə rəsmi Yerevanın gələn ilin fevralında KTTƏD-dən çıxmaq barədə proseduru başlatacağını dilindən buraxmışdı və nəticədə də baş nazir Paşinyan bunu bir neçə dəfə təqzip eləmək məcburiyyətində qalıb işdə. Ehtimal olunur ki, gələn ilin yaz aylarında Ukrayna savaşı ətrafında yaranmış vəziyyət ən böhranlı mərhələyə keçəcək. Artsedağın inşaf dinamikası nəzərdə tutularkən nəzarət edilməyəcək qədər güclü və sürətli olacaq və məs belə bir vəziyyətdə Ermənistanın Ukrayna müharibəsində ağır durumda olan Rusiyanın təsir dairəsindən qoparılması planlaşdırılır. Göründüyü kimi Ermənistan arxasında görmək istədiyi Rusiyanın növbəti dəfə arxadan vurmaq hazırlaşır. Amerika kəşfiyyatçıları sərbəst şəkildə Ermənistanda Rusiyaya lehinə fəaliyyət göstərə bilirlər. Rəsmiləşən bu öyəvəsindən bu prosesə öz töhfəsini verməyə çalışır və hətta Qərb xüsusi xidmət servisləri məxfi məlumatların ötürülməsindən belə çəkinmir. Bir müddət öncə NATO-nun baş ofisində görüşlər keçirmiş Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan dilindən buraxmışdı ki, Rəsmirvan Rusiya hərbi bazaları ilə bağlı məlumatları artıq Amerika və digər Qərb ölkələrinin kəşfiyyat qurumlarına verib. İndi isə Amerika kəşfiyyatının daha 30 əməkdaşı Ermənistanda Rusiya əleyhinə fəaliyyətə başlayıb. Rusiya qəjə demək olar ki, artıq ikinci cəphə açmış Ermənistan üçün isə bütün ümumlar ol busa təhlükəli və riskli addımlardı. Hörmətli izləyicilər, bir məqamda deyim ki, əvvəlki kimi Mənilsir əhalisinin əksəriyyəti Rusiyaya yönlü mövqe tutur. Ancaq Nikol Paşinyanın tutduğu siyasəti davam etdirəcəyinə bağlı narazılıqlar var. Paşinyanın bu törətdiyi təxribatlar və Rusiyanın neytral mövqeyi Nikol Paşinyana öz mediasından istifadə etmə imkanı verəcək ki, Ermənləri sakitcə Rusiyadan üz döndərməyə sövq gələsin. Belə olan təqdirdə isə onlar təbii ki, Fransa və Amerikaya üst tutacaqlar. Bu yolla da belə bir dönüş yaratmağa can atırlar. Paşinyan bunu təkcə qərbpərəst və Amerikapərəst siyasətçi olduğuna görə deyil, həm də başqasının Ermənin maraqları üçün Azərbaycanə qarşı vuruşmasını istəyir. Rusiya Qarabağda Ermənin maraqları uğrunda döyüşməyə öz qoşğu onlarını göndərməkdən imtina elədiyü üçün Məss Paşinyan və komandası belə qərarə gəldi ki, qoy bundan sonra Amerikalılar ya da fransızlar gəlsin Qarabağda Azərbaycanə qarşı Ermənə maraqları uğrunda vuruşsun. İndiki halda bu qeyri-mümkündür, amma ümumiyyətlə Amerikanın əmri ilə sülhməramlar adı altında NATO-nun bəzi birləşmələrinin Ermənistan tərəfində döyüşmək üçün ora gələ bilməsi Paşinyanın eləcə də bir çox Erməninin arzusu və planıdır. Xəbərləri 100% təbii doğma çay Azərçay təqdim etdi.